Bakıda riyaziyyat və informatika müəllimlərinin həmrəylik forumu keçirilib, daha ətraflı sujetdə. Forumda tanınmış alimlər, müəllimlər, təhsil işçiləri və digər şəxslər iştirak ediblər. Tədbirə qatılanlar bu sahə üzrə dərsli, dərs vəsaitləri, praktik alətlərin vəziyyəti və digər məsələlərlə bağlı fikirlərini bölüşüblər. Tədbirin təşkilatçısı Elm Nəşriyyat Bələdçi İnformatika Məktəbi, Təhsil Forumu, Təhsil Platforması, Turan Həsənli Akademiyanın təşkilatçı dəstəyi ilə aparılır. Forumda həm abituriyent, həm müəllimlərin işə qəbulu sahəsində aktual olan problemlər, bu problemlərin həlli yolları araşdırılır və həmçinin də problemlərin aradan qaldırılması üçün həm informatika müəllimləri, həm də ki, riyaziyyat müəllimlərindən bir yerdə bunun aradan qaldırılması üsulları araşdırılacaq. Bu tədbirlərdə müəllimlərin maariflənməsi, maariflənmiş müəllimlərin cəmiyyətdə daha çox faydalı ola biləcəyinə inanırıq və buna görə də biz həmin müəllimlərə bu sahədə davamlı təbliğatlar aparırıq. Buradakı tədbir bir balaca fərqli xarakter daşıyır. Biz həm riyaziyyatçıları, həm informatika müəllimlərini bir yerə toplamışıq. Çünki bu iki fən bir-birindən tandem təşkil eləyir. Bir tam onun iki ayrı hissəsindən daha dəyərlidir və biz o əlavə dəyəri yaratmaq üçün bugün bir yerdəyik. İstəyirik ki, bu fənlərin bir-birinə əlaqələrini bilavasitə bu fənləri tədris edən müəllimlər də görsünlər, tanış olsunlar. Bu riyaziyyat haqqında nələr deyilməyib, nələr yazılmayıb. Ən müdriklər, riyaziyyatçılar, riyaziyyatı hətta elmlərin şahı adlandıranlar da var. Deməli, bu tədbirin keçirilməsində məqsəd bu riyaziyyat fənninə olan marağı artırmaqdır. Bu fənnə olan diqqəti yüksəltməkdir. Belə forumların davam edəcəyi bildirilir.